Salam, hər vaxtınız xeyir, gözəl Azərbaycan xalqı. Mən Maqsud Mahmudov bu günləri həmişəki kimi bəzi məramlara toxunmaq istəyirəm. Bu günləri Azərbaycandan, deməli, Sədərək bazarından mənə bir 6 dəqiqəlik video görüntü göndərdilər. Doğrudan da mənə ləzzət elədi. Gördüm, 2 dənə yaşlı qadın həmin videoda da gəlirlər. İsti yun corablar, alt paltarları, deməli, razmin və satıcıyə deyirlər ki, böyük razminlərdən verilir. Satıcı oradan qayıdır, deyir ki, siz bunu hara üçün, deyir, döyüş bölgəsində, gücümüz buna çatır, bunu eləyirik. Hələ niyyətli olan Azərbaycan vətəndaşları üçün hamıza qurban olun mən. Sizdə olan həmin o Sədərək bazarında gedib hələ bizim bugünkü gün Qarabağda canlarını qoyan balalarımız üçün içli corab, alt paltarları alan analar, bacılar, əmilər, dayılar hamıza qurban olum. Sizin qadabalığınız düşsün bu hakimiyyətdəki nazirlərin, icra başlarının, deputatların başına, o uğraşların, o şərəfsizlərin, o və qeyrətlərin. Bugün biraz kəskin danışacağım. Deməli, görürük ki, mod düşür. Pulu verirsiniz, əcəb eləyirsiniz. Bu artistlər maşında biri çək göstərir, 1000 manat verdim, biri məndən 2000 manat verdim. Borcunuzdur da, toylara havaya gedirsiniz, bir qeyrətdə. Toylara gedəndə 15.000-dən aşağı, 5.000-dən 7.000 cür və stafqalarla gedirsiniz. Reklam edirsiniz, güya mən pul verdim. Şərəfsiz köpə uşaqsın, borcunuzdur da o pulu verməyin. Bugünkü gün Qarabağda bizim balalarımız vuruşurlar. Siz nə inirsiniz? Qızlarımız gedib saunalarda hansısa bir məmurun altında 5.000-də 10.000 oxuyanda indi əlbəttə ki, çıxardı bu müğənnilərə aiddir. Verməlisiniz, bu kişilərimizlə qeyri eləməklə, təlxeyri eləməklə pul qazanırsınız. Şov əhli çıxmırsınız efirdən, mod salmış, Instagrama qoyursunuz, televiziya qoyursunuz. Haram olsun sizə. Biri oğluna artist yola salır, balasını göstərir, mən yola salır. Borcudur da gedmək. Mənim də borcumdur gedmək. Mən gedə bilmirəm, gedən kimi həbs eləyəcəklər. Biri zamın dursun, gedərəm. Bu nə deməkdir? Bu qaldı bir tərəfə, bu fahişə artistlər. Hamıza deyirəm, 300-dən birini, ikisini çıxmağına. Yalandan 1000 manatdan, 2000 manatdan reklam eləməyin. Bu əli verəni, bu əli bilməməlidir. Ali Məhkəmən sədir, Ramiz İzayir, şərəfsiz köpbəy oğlu, quldur köpbəy oğlu. Gəl, oturaq, Azərbaycanda nə qədər rayonlarında məhkəmələr var, nə qədər hakimlər var. Hamısının balası bu günləri oradadır. Heç birinin. Gedmirsinizsə, sən uğraş başda olmanın, Eldar Mahmud, Eldar Həsənovun vaxtında prokuraturadan orada birinci mavinin neçə illərdə oturmuşsan ali məhkəmədə. Şərəfsiz, hakimlər niyə pul vermirlər? Hansı işi hava yeriklər bu hakimlər? Hansı görüm ingərə ki, bu izləyicilərdən biri çünki Maqsud Mahmudov yalan deyir. Hansı uğraş bir qeyrət hakim bir manat havayı iş görür? Heç biri. Qaranı da ağ eləmək üçün pul alırlar, ağı da qara eləmək üçün pul alırlar. Ramiz İzayev, sənin pulun yoxdur. Gülmürad Əmivoğlu qoymuşsan ora kassirin də ali məhkəmədə. Apellyasiya məhkəməsi, Azərbaycanın bütün rayon məhkəmələri, hakimlər, uğraş köpbəy uşağı, bir qeyrət köpbəy uşağı, şərəfsiz köpbəy uşağı. Balaranızı gizlətdiniz, gizlətdiniz. 5.000-dən 10.000-dən yoxan aparın 50.000, 100.000. Bugünkü gün Müdafiə Nazirinə yardım eləyin balalar üçün. Buna da gücümüz çatmır. Oğraşlar, bir qeyrətlər. Bəlkə yalan danışıram. Hə, Ramiz İzayir, səni kimi oğraş Azərbaycanda yer üzündə yoxdur ali məhkəmənin sədri. Bir qeyrət köpək olur. Mən sənə birazdan hələ danışacağam. Qoy bu müharibəni sağ salamatdan biz qudaq. Şərəfsiz sənin maskalı cıracam. Sənin pulun yoxdur. Aparsan 1 milyon, 2 milyon pul verməlisən. Hər bir hakimin verməlidir. Oğraş binamız, oğlu binamız. Hakim birinin balasını göstər. Bugünkü gün Azərbaycan Ədliyyə Nazirliyinin hakimlərindən əvvəl söhbət gedir. Hamısıyla bir-bir danışacağım sonra. Barmağı qatda hamısının balası oradadır. Heç birinin uğraş, göstəriş ver. Necə pulsuz qərar vermirsən ha? Düz olandan da pul alırsınız. Aşağı aldığınız 10 minlərlədir. Çıxardın 50 min, 100 min pul verin. Uğraş köpbəy balaları. Hakimlər hamısı aiddir. Şərəfsiz köpbəy uşağı. Elmar Məmmədyarov, köhnə xarici işlər naziri. Qudonla vuruşuruq da, bir qeyrət. 4 milyona Amerikada oğlanlarımın fahişə erməni avatlarına hərəsinə 2 milyonluq ev ala bilərsən. Hara qaçıb gizlənmişsən, rus dilində danışırsan, bir daraz köpbəy oğlu, sənə mən rus dilini buradan söyləyirəm, cəmatdan üzr istəyirəm.
Hərəsi 2 milyona ev alabilirdin ha. Nu yox çök kaydı. Toyda Ermeninin toyunda oruyordun. Oğraş. Bu iki gün gel Qarabağdı. Bu iki gün Qarabağın her bir torbası, her bir torpağının alınması bizim toyumuzdur, bizim şenliğimizdir. Bir qeyret köpəyoğlu. Oğraş köpəyoğlu. Gel bu oyun oyna da niye oynamırsan? Gücün çatmaz axı. Qudaların Ermenidir şərəfsiz köpəyoğlu. Sen dağıttın elsen. Sen danışıqlara gelmirdin. Evde oturup evden pırtla bir gün rof gelirdin. O uğraş köpbey oğlu. Kazandığın o 4 milyona. O gelinin ermeni fahişeye, ermeni soskaya Amerika'da aldığın evin birini bu iki gün orduya vermelisin. O uğraş köpbey oğlu. Belki ben səhv danışıram. Belki səhv danışıram. Qatda barmağlı o uğraş şerefsiz. Sen bu neçin Xarici İşlər Naziri olduğunda Azerbaycan'ın Qarabağın alınmamasının 80% sənin taksırındır be qeyrət köpbey oğlu, şərəfsiz köpbey oğlu. Sizin götünüzə ağac soxulmalıdır. Bunu mən sizə deyirəm, eləmə İlham Əliyev uçsun Qarabağı. Qarabağın udmağına göre İlham Əliyev deyəcək, çox sağ ol. Sizin kimi nazirlərin İlham Əliyev götünə ağac soxmasa, istəyir Ramiz İzayev, istəyir Ramiz Mehdiyev, Eldar Mahmudov, Eldar Həsənov, Ziya Məmmədov, hamısının götünə ağac soxmasa, eləcə də Qarabağa görə uçsun Qarabağın bütün torpalarına biz İlham Əliyev yanında baş əyəcək. Sizin amma götünüzə ağac soxmasa İlham Əliyev, eləcə də mübarizəmiz ondan davam eləyəcək. Cin ayrı, şeytan ayrı. Oğraş köpəy uşağı mod salıblar. 1000 manat göndərdim, çək qoydular Instagrama. Bu neylər? Bəstirin, yığışdırın. Deyərsiniz, Maksud, buradan niyə danışırsan? Bir nazir çıxıb zamın dursun ki, bu saxta iddiamlarla məni tutmayacaqlar. Mən Bakı gəlib, Bakı heç, mən Qarabağdan belə video görüntü göndərərəm. Bir daha əzizləyəcəm, mən bu uğraşları, bu şərəfsizləri, bu bir qeyrətləri, Ramiz Rızaev Ali Məhkəmə kimi uğraşları, köhnə Xarici İşlər Naziri Elmar Məmmədiyarov kimi təqqi ağzından söhüş çıxsa üzr istəyirəm. Mən gördüm ki, 75-80 şəkili pensiyasını aparıb asan xidmətdə ayaqqabısını ağzı belə açdı və yaşlı kişi çıxardır pul verir ordumuza. Bu uğraşlar, bu fahişənin balaları amma hələ də sakit yanıblar. Bir daha üzr istəmsən, əzizləyəcəm. Ağzımdan artıq əsli söz çıxdığına görə sağ olun.